Yeah.
istiyor. Her şey gerek. Aziz tamaşacılar, növbəti nominasiya yetişməmişdən əvvəl festival proqramı çərçivəsində istər sizə rəqs nömrəsini təqdim edək. Mən ümid edirəm bizim qonaqlar hazırdır. Səhnəyə Gürcüstandan gələn qonaq iştirakçılarımız dəvət olunur. Uşaq xoreoqrafiya ansamblı İveroni. Mitiluri rəqsi. Тогда объявляем номер, если они не готовы. Сейчас мне говорят, что они не готовы. Bizim qonaqlar hazır deyillər. Deməli, biz yenidən konkursa, olimpiyadaya davam edirik və mən nominasiyalarda elan etməyə davam edirəm. Növbəti nominasiya. Növbə 35. Növbə 35. Solo fortepiano nominasiyasında yaş kateqoriyası uşaqlar. Repertuar Ludwig Schindler, Cırtanlar rəqsi. İfa edir Eynullah Məmmədov. Buyursun nömrə 35. Nömrə 35-i biz yalan etmədik. Bir qədər gözlək, növrə 35. Onlar yox, onlar. Növrə, aydındır. Növrə 36. Nominasiya eyni olaraq qalır. Solo fortepiano nominasiyasında yaş kateqoriyası uşaqlar. Növrə 36. Dmitri Şistakoviç. Kontur dans. İfa edir Sevil Kəngərli. Növrə 36-nı gözləyirik. Buyurun, növrə 36. Thank you.
Nömrə 39.
Hazırlaşır nömrə 66. Hazırlaşır nömrə 66. Hazırlaşır nömrə